Deməli bu qazandığımız ruzinin bərəkəti var. Düzdürmü? Kimlərdə sabah, kimlərdə isə yoxdur. Ruzinin bərəkətindən biri odur ki, təqva və gözəl niyyət üzərində qurulubsa bu ruzi bərəkətli ruzi sayılır. Əgər sən ruzi qazandığın zaman əldə etdiyin bu ruzi təqva və gözəl niyyət üzərində qurulubsa qardaşım, bu ruzinin bərəkətli olmasının əlamətlərindəndir. Həmçinin ruzinin bərəkətli olması əlamətlərindən qardaşım, başqalarını unutmamağın. Əgər sənin Allaha, sənin Allahın sənə verdiyi bu ruzidən digərlərdə faydalanırsa, bilginən ki, bu sənin ruzivin bərəkətindəndir. Kiməsə borc verirsən, ehtiyacını ödəyirsən və ya borc verirsən, möhlət verirsən, adam var deyir, qardaş, mənə sağ pulumu çatdır. Deyir, vallahi, bu ruzivin bərəkətindən deyil. Gözləmək lazımdır, möhlət vermək lazımdır. Ruzivin bərəkətindən nədir? Onun başqaları da faydalanırsa, bil ki, bu sənin ruzivin bərəkətindəndir. Tək özüm yeyim içimi yox da, nə mənim və ailəm yox, başqası da faydalanmalıdır. Çünki Allah Taala sənə bunu veribsə, sənə yaxşılıq eləyibsə qardaşım, ey mal dövlət sahibi, sən də insanlara yaxşı etməyi unutma. Və Allah öz kitabında buyurur ki, öz aranızda olan fəziləti unutmayın. Yəni özünüzə olan yaxşılığı unutmayın. Bir-birinizə etdiyiniz yaxşılıqları unutmayın. Elə başqalarına da yaxşılıq eləyin. Allah sənə yaxşılıq eləyibsə, sənə ehsan eləyib, sən də başqalarına yaxşı etməyi qardaşım, unutmaq lazımdır. Əgər belə eləyərsən, bu sənin ruzivin nəyindəndir qardaşım? Bərəkət olmasının əlamətlərindəndir.